Operator Nicat Abbasoğlu'nun kanalına abunə olaraq ən yeni videoları izləyə bilərsiniz. Abunə olmağı unutmayın. Ən yeni videolar Operator Nicat Abbasoğlu'nun kanalında. Bu gözəl diyarda Qarabağımızın ən xoş, ən səfalı dilbər gülşələrindən olan Ağdam rayonunun Quzanlı qəsəbəsində əslən Qərvənd elindən olan gözəl bir ailənin sevişli günündə xoş gördük. 29.6.2024 tarix. Yəni sizlərin, bizlərin qəlbində gözəl operatorumuz İsmail qardaşımızın çəkilişi vasitəsilə qızıl hərflərlə tarixi yaddaşa düşən bir gündür. Başda bizim operatorumuz İsmail qardaşımız olmaqla Namiq müəllimin rəhbərliyi ilə, Xaliq müəllimin rəhbərliyi ilə, Zahir qardaşımızın öz gözəl ifası ilə, yəni gözəl nağara ifasısıdır. Azərbaycanımızda yox, mən deyərdim ki, xaricdə də Rauf müəllimin səsini duyanlar çoxdur. Allah canı sağ eləsin. Öz gözəl muğamları ilə, təsrifləri ilə qəlbləri fəth edən bir gözəl bir müğənnidir. Və mən Namiq Xındırıstanlı deyirəm. Xudadan arzum budur. Daima ziyafət olsun. Dünya əminəmanlıq, bir də salamət olsun. Bax belə xoş günlər ürəkləri şad eyləyir. Hər qıza, hər oğlana ad olsunlar. Toy, nişan, qismət olsun. Toy, nişan, qismət olsun. İndi isə sizlərə can sağlığı arz edirəm. Sözü verirəm musiqiçilərimizə. Sağ olun, Ağabeyim. Təqdimata görə çox sağ olun. Biz də günün gün olsun deyir, sağ gəlsin, salamat gəlsin, əsər qardaşım gələndə qohum əqrabana bu belə oturub qeyd edəyərik. Namıqa, belə bir ay vətən oğlu ilə başlayaq gözəl musiqimizlə. Yadlar köçünüm, talan eylədim. Gəl boynuza qurban, ay vətən ol. Göyçəm Zəngəzrum, əldə getmişdir. Gəl boynuza qurban, ay vətən ol. Göyçəm Zəngəzrum, əldə getmişdir. Gəl boynuza qurban, ay vətən ol. Şuşaya inanım, sistem anıldım. Kar bülbülümün gözleri doldum. Topkana meşesi saçın yoldun ya. Gel boyuna kurban, ay vətən ol. Gel boynuza kurban, ay vətən ol. Hay deyim necəyəm, indi hardayam. Keçəli gündüzlü intizardayam. Məsələyim, hələ bax yaman dardayam. Gel, gel boyuna kurban, ay vətən ol. Gel boyuna kurban, ay vətən ol. Sol əməl, sol əməl. Nefretim çevrim, baxışlarını yazdım. Qaldı dilinizdə baxışlarını. Güllərə qərq ol, başdaşlarını yazdım. Namusum, qeyrətim, başı şəhirləz. We'll be right back.
heyrətəm salan oldunuz. Azadlıq odunda yanar oldunuz. Keçib